Doğru Xəbər Azərbaycan kanalı Milli Hidrometeorologiya Xidmətinə istinadən yanvar ayının 11-inə gözlənilən hava proqnozunu açıqlayıb. Beləliklə, sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, gecə bəzi yerlərdə yağıntılı olacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 03, gündüz 4-7 dərəcə isti, atmosfer təzyiqi 767 mm civə sütunu təşkil edəcək. Naxçıvanda ara bir yağıntı və sulu qar ehtimalı var. Havanın temperaturu 3-5 dərəcə olacaq. Azərbaycanın bəzi rayonlarında, xüsusən də dağlıq və dağətəyi rayonlarda gecə və axşam saatlarında havanın ara bir yağıntılı olacağı və qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntılar daha intensiv olacaq. Duman gözlənilir. Qərb küləyi bəzi yerlərdə güclənəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə qədər isti, gündüz 5-8 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 3 dərəcə şaxtadan 2 dərəcəyə qədər isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.